adamı Mübariz Mensubov həbsxanadan ictimaiyyətə səsləndi. Mənimlə bağlı bu işi Sokar, Rövnəq Abdullayev, Anar Əlizadə və Azərbaycan dövlətinin içindəki bəzi adamların sifarişi və dəstəyi ilə edirlər. Mən həyatımda Allahdan başqa kimsədən qorxmadım. Bu saatdan sonra da savaşmaqdan imtina etməyəcəyəm. Şərəfsiz yaşamaqdansa şərəfimlə ölməyi seçərəm. Sokarın rəhbəri və onun adının nə olduğu bəlli olmayan Anar Əlizadə adlı əqrabası, ikisi də mənim satılmış işçilərim olan qrupa, Alaaddin Aykac, Ali Kemal, Çelikdən Mehmet Erçil və Fatih Bərbərə pul verərək bu ittihamlarla bağlı ifadələr verdiriblər. Çünki Londonda milyard dollarlıq məhkəmə prosesində uduzacaqlarını bilirdilər. Buna görə bu yola başvuran saxtakarlar Türkiyədə hüququ ayaqlar altına atırlar. Bu 4 saxtakara qarşı mənim illərlə açdığım məhkəmə davam edir. Prokuror və hakimlərə pul yedirdiblər. Onların mənə edəcəklərini və bir oyun quracaqlarını 5 ay öncə bir rus dost mənə söyləmişdir. Buna görə məlumatı dəyərli Cumhurbaşqanımız Rəcəb Tayyip Erdoğanla paylaşdım. Hüquq mühafizə orqanlarına məlumat verdim. İndi heç bir şey olmamış kimi gülüb keçənlər var. Heç hüququn üstünlüyünə inanmırsınızmı? Bütün bunlar Türkiyədə hüququn qalmadığının sübutudur. Ancaq mən yenə də mənə qarşı bu edilənlərlə bağlı hüquq yolunu seçdim. Allahın icazəsi ilə savaşma aparacağam. Sizlərin aciz və nə qədər xarakterisiz olduğunuzu görürəm. Əxlaq və kişilikdən məhrum adamlarsınız. Sahiblərinizə unutmasınlar deyə bunu xatırlatmaq istəyirəm. Biz şərəfli insanlar aləmizdə Atatürk prinsipləri ilə yaşayırıq. Biz şərəfli həyat yaşayırıq, amma sizdə isə bu yoxdur.